Və sözü verilir Rəyasət Heyətinin sədri, üzvü Xatirə xanım Cəbrayılova. Xatirə xanım, buyurun. Təşəkkürlər, hörmətli sədr. Mən də hər bir millət vəkilimizi, eyni zamanda bizi ekran qarşısında izləyən tamaşaçılarımızı, seçkilərimizi salamlayıram. Təbriklərə mən də qoşuluram. Həm Qurban bəyi, həm Mübariz bəyi keçmiş ad günləri münasibətilə təbrik edirəm. Sağlamlıq, deyirlər ki, Titanikdə olan sərnişinlərin sağlamlıqları var idi, pulları var idi. O boyda gəmiyə pulsuz adam minə bilməzdi, yəqin ki, sərvətləri də var idi. Yeganə çatışmayan bir şey oldu, o da təhlükədən onları qurtaracaq bir şans. Mən sizə arzu edirəm ki, həyatda şanslı olasınız. Təşəkkürlər. Çıxış üçün əsas söz aldığım məqam ondan ibarət idi ki, bir Şahin bəyin söylədiyi kalium yod preparatı ilə bağlı Azərbaycanda deyir, axtarışa verib tapa bilməyib həmin dərmanı. Şahin bəy, Azərbaycanda olmayan, dünyada tapılmayan bir neymət yoxdur. Buna minnət. Kalium yod adı altında olmasa da, yodamarin adı altında Almaniya istehsalı dərmanlar var. Qiymətləri çox baha deyil, 4 manatdan 7 manat arasındadır. Hər bir vətəndaş özü də ala bilər, amma biz təkid etməliyik ki, hakimiyyət bu dərmanların qiymətini bizim çıxışlardan sonra qaldırmasın, əksinə əhaliyə pulsuz paylanmalıdır, əgər həqiqətən də nüvə radiasiyası təhlükəsi varsa. Amma dərmanları, yəni yodamarin adı altında Azərbaycan apteklərində asanlıqla tapmaq olar. Bu birinci məsələ. İkinci məsələ olaraq mən bir sosial qrup Azərbaycanda formalaşıb. Məhz həmin sosial qrupa diqqəti çəkmək istəyərdim. Bu, 30-40 yaş arası olan cavan nəsil adlandırılan, biz cavanlar deyirik, amma mən onlara bugündən yeni bir ad qoyuram. Hamıya borcu olan bir nəsil. Valideynlərinə borcu var bu nəslin. Çünki həmin bu nəslin valideynləri normal yaşda təqaüdə çıxa bilmirlər. 50-55 yaşından sonra bu insanlar artıq işlərini itirmiş olurlar, əgər işləyənlər varsa sıralarında. Yəni bu yaşdan, 50 yaşdan sonra iş tapmaq qeyri-mümkündür Azərbaycanda. Bu valideynlər nə təqaüd alırlar, nə maaş alırlar. Oturub demək olar ki, həmin o 40-30 yaş arası olan övladlarının əlinə baxmış olurlar. Həmin bu nəslin övladlarına borcu var. Nəzərə alsaq ki, bugünkü uşaqlar tamam fərqlidirlər. Yəni, Sovet dönəmində bəlkə sizlərin gördüyü uşaqlardan çox fərqlənirlər. Çünki onların gördükləri şeylər daha çoxdur. Onların tələbatları daha çoxdur, istədikləri daha çoxdur. Hətta məktəbə deyirik ki, uşaqlarını niyə vermirlər? Adi, indi müasir məktəbə uşağı vermək üçün ona 2-3 dərs forma almalısan. Onun rüzatına doldurmalısan. Onun gündəlik məktəbdə olacaq vaxtı yeməyi ilə təmin eləməlisən. Məktəbdə yığılan pulların ödəməyə sənin cibində pulun olmalıdır. Və bundan əlavə uşağı texnika ilə təmin eləməlisən, kompüter ilə, planşeti ilə, telefonu ilə təmin eləməlisən və bundan əlavə onun ekskursiyalara getməyə üçün pulu olmalıdır, onun gəzməyi üçün pulu olmalıdır. Çünki bunlar hamısı uşağın məhz uşaq kimi, vətəndaş kimi formalaşmasına xidmət edən şeylərdir. Və bundan əlavə uşaqlar həmin o texniki vasitələrdən təkcə tədris təlimi üçün istifadə eləmirlər. Əlbəttə, orada müxtəlif müasir dünyanın tələblərini göstərən çoxlu videolar, materiallar qarşılarına çıxıb və onlar da istəyirlər. Onlar da həmin şeylərə sahib olmaq istəyirlər. Öz yaşıtlarının, başqa ailələrdə olan, öz yaşıtlarının olan oyuncaqlardan, onların gəzdikləri yerlərdə olmaq istəyirlər. Onların gördüklərini, yediklərini yemək istəyirlər. Bunları təmin etmək üçün, təmin etməyəndə də uşaqlar artıq edir, sən mənə çox istəmirsən, sən bunları mənə verməyəcəkdinsə, niyə məni dünyaya gətirmirsən? Yəni, danışıq tərzləri də tamam fərqlidir indiki uşaqların və buna görə onları qınamaq olmaz. Onlar 21-ci əsrin uşaqlarıdır. Və bütün bu 30-40 yaşlı nəslin mütləq şəkildə banklara da borcları var. Çünki bu tələbatları ödəmək üçün həmin bu nəslin İstəyir 3 ailə savadı olsun, istəyir ailə savadı olmasın. Ödəmək üçün işlədikləri yerin aldıqları maaş bu tələbatları ödəmir. Bu da əgər iş tapıbsa. Bir çox gənclər, cavanlar iş də tapa bilmirlər.
Bilirsiniz, mən özümü şəxsən Azərbaycanda bugün 3 diplomu olan, lakin restoranlarda, kafelərdə Azərbaycana gələn xarici qonaqlara xidmət edən ofisiantlardan heç fərqləndirmirəm. Bilirsiniz niyə? Məsələn, bugün mən 10 akademik saat dərs deyəndən sonra gəlmişəm 3 saatda heç olmasa xalqıma xidmət etmək istəyirəm. Həmin 10 akademik saat ərzində dərs dediyim. Hələ mən elmi tərəfə qoyuram kənara ki, tələbələrlə mən elmi işlər yazıram, dissertasiyaların hazırlanmasında onlara yardımcı oluram, müdafiələrində yardımcı oluram. Mən dünyanın dörd bucağından gəlmiş, müxtəlif etnik qruplara aid olan, müxtəlif dövlətlərin vətəndaşları olan tələbələrə elmin əsaslarını öyrədirəm. Lakin mən başqa xalqlara xidmət edirəm. Öz xalqıma xidmət etmək imkanım yoxdur. Necə ki, Azərbaycanda bugün 3-5 diplomu olan mən yaşda cavanlar öz xalqlarına yox. Məhz Azərbaycanda gəlib harım dincəlmək keyfi çəkən xaricilər kimi. Bir deputat çıxış elədi ki, təhsil alsaydılar vaxtında, savadlansaydılar, onlar da yaxşı yaşayardılar. Həmin o deputata deyirəm və onun kimi tiklərə deyirəm ki, məndən çox oxumuş ola bilməzsiniz. Məndən çox savadlı ola bilməzsiniz. Bunu əminliklə deyirəm. Çünki mən bəlkə də günün 24 saatını oxuyuram. 10 saat təkcə akademik dərs deyirəm. Bundan əlavə mən müxtəlif elmi nəşrlər oxuyuram. Və Xalq Parlamentinin fəaliyyəti ilə bağlı müxtəlif siyasi nəşrlərini gün ərzində mən oxuyuram, tanış oluram. O qədər oxuyuram ki, mənim bu dəqiqə nə kompüterə, nə telefonun ekranına baxmağa artıq gözlərim davam gətirmir. Hərdən özümə baxanda deyirəm ki, görəsən mən niyə görə gözlərimi tez-tez qırpıram, kipriklərimi tez-tez qırpıram, sadəcə olaraq gözlər yorulur. Ekrandan, kitabdan, oxumaqdan. Bir daha deyirəm, nə məndən çox savadlı ola bilərlər həmin deputatlar, nə məndən çox ağıllı ola bilərlər. Amma nədənsə mən onların yaşadıkları dəbdəbəli həyatı yaşaya bilmirəm. Əksinə, varisi olacağım ailə biznesimiz əlimizdən alındı. Varisi olacağım valideynlərimin zülmlə tikdikləri evi əlimizdən aldılar. Əksinə, vətənə dönə biləcəyim yolları qapatdılar. Budurmu savadlanmağın sonu? Ya bəlkə siz başqa bir elmi öyrənmişsiniz, mən o elmin adının nə olduğunu hələ tapa bilməmişəm. Və mənim kimi minlərlə, 100 minlərlə diplomlu Azərbaycan cavanları. Mən Xalq Parlamenti millət vəkillərini və eləcə də Azərbaycanda özünü ziyalı kəsim adlandıran kəslərə, xüsusilə də yaşca bizdən böyük olanlar, həyat təcrübəsi bizdən daha çox olanlara müraciət edərək deyirəm ki, siz biz cavanlara yol göstərin. Yol göstərin ki, biz bu borcların altından necə çıxaq? Necə mübarizəyə qatıla bilək? Diqqətinizə görə minnətdaram. Təşəkkür edirəm, hörmətli Xatirə xanım. Şahin bəy deyən müraciət elədi. Şahin bəy, buyurun. Bir də hər birinizi salamlayıram. Mənim çıxışma reaksiya verən hər kəsə təşəkkür edirəm. Lakin burada bir yanlışla yol verə bilərik biz. Yodamarin tərkibi kalium yod olsa da dozası çox kiçikdir. Yodamarin 200 mikrogramdır. Yəni 0,2 milligram. Radiasiya üçün isə kalium yodun miqdarı 130 milligram lazımdır. Yəni radiasiya üçün lazım olan doza təxminən 600-700 dəfə daha çoxdur. Budur ki, yodamarin kalium yodu əvəz edilməz. Baxmayaraq ki, tərkibləri uyğundur. Təşəkkür edirəm, hörmətli Şahin bəy. Dostlar, narahatlıq üçün əsas yoxdur. Dediyim kimi, elə bir zərurət yarandı, yaranmadı. Artıq bizdən eşitdilər. O dəllal damarları işə düşəcək və yığıb gətirəcəklər. Təzilə ehtiyac olsa da, məsələn, doşabı su ilə qarışdırıb yod adından verəcəklər millətə. Bu iki şeyi, saxtakarlığı və uğurluğu mənimsəmək yaxşı bacarırlar. Hörmətli millət vəkilləri,
dəyərli bizi izləyən həmvətənlər. Bununla da gündəlikdəki bütün məsələlər artıq müzakirə olundu. Azərbaycan Xalq Parlamentinin bugünkü iclasında ki, bütün məruzəçilərə, çıxış edən millət vəkillərinə rəhbərlik adından, öz adımdan təşəkkür edirəm. Azərbaycan Xalq Parlamenti bu gün növbəti dəfə nümunə verdi ki, biz hətta gözlənilən təhlükələrə belə hazır olmaq haqqında düşünürük, bu məsələləri müzakirə edirik. Eybi yox, qoy götürsünlər, çıxsınlar öz adlarına, necə ki, bunu zaman-zaman edirlər. Əsas o deyil. Əsas odur ki, bundan xalqa cüzdə olsa xeyir dəysin. Bir daha hamınıza təşəkkür edirəm, bizi izləyən həmvətənlərimizə təşəkkür edirəm. Bununla da Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə Azərbaycan Xalq Parlamentinin birinci çağırış 65-ci iclasını bağlı elan edirəm.